Çox maraqlı və gözlənilməz bir düet Ülkər və Sənan. Təşəkkür edirəm gözəl çıxış üçün. Sözü vermək istəyirəm Mananıya. Buyurun. Çox minnətdaram. Ülkər salam və Sənan. Ürəkdən salamlayıram sizi. Çox sağ ol, gözəl çıxışa görə. Mübariz müəllim, tam fərqli janr, tam fərqli ifa, klasik janrda bu cür gözəl səslər ehtiyac var əlbəttə. İşitmək çox xoşbəxtdir, doğrudan da, çox xoşbəxtdir. Mən Ülkarı bəyəndim, amma bilirsiniz, daha mənim üçün prioritetli bizim Sənəndir, Mübariz müəllim. Sənanın ifada biraz həyəcan az idi. Təşəkkür edirik. Çox sağ olun, Mənan xanım. Tünzali xanım, buyurun. Əziz Ülkər, əziz Sənan, sizi çox təbrik edirəm. Ülkər, maşallah, böyük diapazona, gözəl, parlaq səsin var. Səhniyə çox yaraşırsan. Təşəkkürlər. Sənan, sən oxuyanda çox toxundu mənə. Özüm də bilmirəm niyə. O səsdə elə bir qığılcım vardı ki, mənə dəydi, dəydi mənə. Hər ikiniz yaraşdınız, bir-birinizi tamamladınız və eyni zamanda bu döyüşdür. Hər ikiniz fərqli oldunuz. O toxunma məsələsi məni gətirir, qərarımı Sənanda dayandırır. Sənan, bu sizin fikrinizdir. Əgər Bəli. Siz bu komandanın müəllimi, münsifi, Bəli, ustadı olsaydı, siz Sənanı saxlayardınız. Təşəkkür edirəm fikrinizə görə. Hörmətli Faiq bəy, buyurun. Bir səs səmkarlar, bu çox iddialı, cəsarətli və təhlükəli eksperiment idi və çox yaxşı ki, alındı. Ülkər çox universal bir müğənnidir, o klasik musiqində gözəl ifa edir, pop musiqi janrında da olduqca uğurludur. Lakin mən vücudluyu da Sənanın ağını alqışlamaq istərdim. Siz inanılmaz dəyanət göstərdiniz. Mən sizin cəsarətinizi alqışlayıram. Lakin peşəkar musiqiçi biz burada dördümüzdə həqiqət odur ki, siz nə qədər də güclü səslənsəz, bu duetdə daha güclü Ülkər idi. Amma mən sizi ayaq üstə alqışlayacaq. Təşəkkür edirik. Çox sağ olun. Çox sağ olun Faiq bəy. Və söz gəldi çatdı, vaxt gəldi çatdı. Mübariz müəllim, siz seçim eləməlisiniz. Siz deməlisiniz ki, bu iki döyüşçüdən, iki ifaçıdan kim layihədə qalır, kim isə buranı tərk edir və biz onunla sağlaşırıq. Buyurun, söz sizindir. Sözün düzü bu cütlüyə mahnı axtaranda sadəcə olaraq mənim maraqlı idi. Sənan, nağı bu imtihandan üzü ağ çıxacaq ya yox?
alınar. Yəni siz, siz sənanı əsaslayırdınız. Sənanı əsas deyildi, ancaq ki, bu cütlüyə mən sənanı görürdüm. Çünki birinci dəfə eşitdiyim o səs vibrasiyası və s. Ancaq sonra aydın oldu ki, bir qədər çətinliklərlə üzləşəcəm mən. Bu qısa müddətdə ki, bu hazırlandı. Həqiqi mənada, mənim dostlarım da qeyd elədilər bunu. Çox çətin, gərgin çalışmalardan sonra gəldi ona çıxdı. Orada bir çətin modulyasiya var ki, peşəkarın özü də düşə bilməz ora. Sənanın girişindən söhbət gedir. Mən Sənanın simasında özümə çox yaxın bir dost tapdım, çox əziz bir dost tapdım. Ancaq Ülkər, əzizim, onun imkanları çox genişdir. Sənanla mən, belə deyək, burada qutarmır məsələ, Ülkəri mən seçirəm. Ancaq bunu eşitmək istəyirdik, biz sizin son qərarınız. Sənanla iş birliyimiz davam eləyəcək bundan sonra. Aydındır. Təşəkkür edirik. Ülkər, biz sizi təbrik edirik. Buyurun, siz ustadınıza təşəkkür edə bilərsiniz, öz müəlliminizə. Bu gürültülü alqışlar sizin ünvanınızadır. Təbrik edirik, mübarək edirik. Çox həyəcanlı idim, çox. Sağ olun, çox, sağ olun, çox xoşbəxtim, gəl! Və indi çox məsuliyyətli bir an gəlib çatır. Faiq, Manana və ya Tünzalə, üçünüzdən biri Sənanı bu layihədə saxlaya biləcəksiniz və ya biz Sənanla bugün burada məcburiyyət qarşısında qalıb sağlaşmalıyıq. Sizin bu qərarı qəbul etmək üçün 10 saniyə vaxtınız olacaq. Vaxt getdi. Vaxt bitdi. Təşəkkür edirəm. Sənan, təəssüf olsun ki, biz sizinlə sağollaşırıq. Sizə uğurlar. Təşəkkür edirəm. Çox sağ olun. Görüşün. Görüşün münsiflərlə. Öz müəlliminizlə. Gəl dostum, gəl. Uğurlar. Təbrik edirəm sizi, sözsüz. Təbrik edirəm. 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 Təbrik edirəm.